Hər birimiz namaz qılmağı öyrəndikdə, namazda nə qədər sünnə və vaciblərin olduğunu görürük. Bunlar namazın əsas hissələridir. Məsələn, biz namaza başlayanda Subhanakallahumma və bihamdik və təbarakəsmük zikrini deyirik. Ancaq o an deyə biləcəyimiz sünnədə gələn başqa bir neçə zikir də vardır. Həmçinin rükuda olarkən də deyə biləcəyimiz bir neçə zikir vardır. Bundan başqa qiyamda durarkən hər kəs əllərini fərqli şəkildə bağlayaraq durur. Namazda oturarkən ayaqların fərqli şəkillərdə qoyulduğunu, bu vaxt oxunacaq bir neçə fərqli zikirləri də bura daxil etmək olar. Bunların bəziləri müstəhəb, bəziləri vacib rükunlardır. Amma bəzən nə baş verir bilirsinizmi? Dinimizdəki bu incəlik və fərqliliklər normaldır. Lakin bəzi insanlar bu fərqliliklərdən öz başa düşdüklərinə çox bağlanırlar və təəssübkeş olurlar. Beləcə digər müsəlmanlara qarşı baxışları da dəyişir. Misal üçün başqaları namaz qılarkən qiyamda əllərini onun bildiyi şəkildə bağlamadıqlarına görə bu insanları bidətçi adlandırmağa başlayırlar. Bunu bidət və ya Allah üçün bunun qəbul olunmaz olduğunu iddia etməyə başlayırlar. Ancaq bu fərqliliklərin olması tam normaldır. İnsanlar arasında dinin hansısa bir hissəsində, hətta Muhammed Peyğəmbər sallallahu aleyhi və səlləmin səhabələri arasında da fərqli görüşlər və ixtilaflar hər zaman olmuşdur. Odur ki, biz ixtilafları bu şəkildə böyütməməliyik. Çünki onlar həmişə vardırlar və var olacaqlar. Amma sən bu ixtilaflar mövzusunda özünü doğru, qarşı tərəfi isə tam yanlış sayıb, onun cəhənnəmdə yanacağını deyirsən. Yaxud filan kəslərin müsəlman olmadıqlarını və ya onlardan uzaq durun deyirsənsə, bu Qurani kərimə tam ziddir. Allah Teala Quranda təfərruq, infiraq sözünü işlədir. Bu ifadənin mənası belədir. Sən bir qrupda olmağı qərarlaşdırırsan, başqası isə digər bir qrupda. Və bu iki qrup arasında açıq bir çaxnaşma var. Belə bir düşüncəyə sahib olan insanlar özünü və qrupunu, həmçinin digər qrupları müsəlman kimi yox, qrup kimi görürlər. Beləcə iki fərqli qrupdan olanlar bir-birini məsciddə görəndə biri sən nəsən deyə sual verir. Müsəlmanam deyə cavab verirsən. Yox, onu bilirəm, demək istəyirəm ki, kimlərdənsən deyə davam edir. Sən də təbii olaraq, səni anlamadım, mən Allah və Rasuluna iman edənlərdənəm deyirsən. O davam edir, çox gözəli, amma hansı məzhəbin fikrindəsən? Hansı alimləri oxuyursan, hansı şeyxi dinləyirsən? Kitab, əlbəttə ki, Qurani kərim. Bir də Peyğəmbərin sünnəsi. Hə, təbii ki, onu bilirəm, amma özün hansı təriqətdənsən? Hansı məzhəbdənsən? Kimlərdənsən? Beləcə bu söhbət sən özünü necəsə adlandıranacan davam edir və sənin özünə verdiyin o ad sanki sənin bir növ cəhənnəmə və ya cənnətə getməyinə qərar verir. Çünki özünə müsəlman deməyin kimlərisə kifayət etmir sanki. Bu çox acınacaqlıdır. Allah Teala Quranda Şura surəsinin 13-cü ayəsində belə deyir. Ey Peyğəmbər, Allah Nuh'a tövsiyə etdiyini, sənə vəhy etdiyimizi, İbrahimə, Musaya və İsa'ya tövsiyə etdiyimizi sizin üçün də dində qanun etdi. Dinə doğru düzgün etiqad edin və onda bölünüb firqə-firqə olmayın. Yəni Allah bütün Peyğəmbərlərə eyni şeyi əmr edib. Allahın əmrləri bir kökə sahib olub və əsas qaya eyni olub. Bu əmrlər dinin əsasıdır və onlar qruplaşmalar yaratmaq üçün deyildir. Ayədə lə tətəfərraqu fihi deyilir. Bir-birinə nifrət edən qruplardan, firqələrdən olmayın. Allah sənə hətta fərqli bir şəriəti olan Musa aleyhissaləmdən gələn bir şeyi ixtilaf kimi hesab etməyini qadağan edir. Həmçinin İbrahim aleyhissaləmin gətirdiyi şəriətdən olan şeyi də, eyni ilə Nuh aleyhissaləmin gətirdiklərini də, hansı ki onun da gətirdiyi şəriət fərqli idi. Onlar üç fərqli dövrün peyğəmbərləri idilər. Buna görə də Allah deyir ki, eyni kökə sadiq qalın və bölünüb qruplara ayrılmayın. Dinə doğru düzgün etiqad edin və onda bölünüb firqə-firqə olmayın. Beləcə köklərə sadiq qalmaq, dinin əsasına fokuslanmaq müsəlmanların perspektivini, gənclərin düşüncə tərzini müsbət yöndə formalaşdırır. Bugün ən öndə imam olaraq namaz qılanın arxasında onun tərzində namaz qılmayanlar var. Bu reallıqdır. Bu hər zaman olub və olacaq. Birinin fikrincə ayın vəziyyətinə əsasən Ramazan bugün başlayırsa, başqasına görə sabah başlaya bilər. Həmçinin birinin fikrincə nəyin halal olub-olmaması başqasının fikrinə görə də fərqli ola bilər. Amma yenə də biz eyni məsciddə namaz qılır, eyni Allaha dua edirik. Aramızda ixtilaflar ola bilər, lakin bu bizi düşmən və ya fərqli etmir. Bu fikir ayrılıqlarının olması normaldır və bunlar gözəl şəkildə, ayrılığa yol açmadan kənarda müzakirə edilə bilər. Amma mübahisəyə aparacaq bu cür müzakirələr əsla yoldaşlarımızın yanında, xüsusilə də məsciddlərimizdə edilməməlidir. Peyğəmbər sallallahu aleyhi və səlləmin minbəri bu cür ixtilafları müzakirə etmək üçün deyildir. Minbər insanlara kökləri xatırlatmaq,
onları nəyin birləşdirdiyini xatırlatmaq məqsədi ilə qurulmuşdur. Buna görə də Peyğəmbərimizin xütbələrinin böyük bir hissəsi, əsas hissəsi Quranı oxumaq və izah etməklə bağlı idi. Niyə? Çünki Allah buyurur, hamılıqla Allahın ipinə, yəni dininə, Qurana möhkəm sarılın və firqələrə bölünüb bir-birinizdən ayrılmayın. Bizim Quran və sünnəyə möhkəm sarılmağımız lazımdır. Xüsusilə də Quran insanları bir araya gətirir, mübahisələrdən uzaqlaşdırır. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.